Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, buyurun baxın. Bax belə ikinci qarına təmiz simental, qan simental inək satılır. Hörmətli izləyicilər. Südü səhər axşam 20 litr. Buyurun baxın. İkinci qarına 9 günlükdə yanında balası var. Bax hələ göbəyə düşməyib hörmətli izləyicilər. Buyurun baxın. Kim almaq istəsə əlaqə yaratsın. Zavod de, mal deyil. 4500 manata deyilir, sonu 4000. Yəni kim almaq istəsə əlaqə yaratsın. Mal da qapıya bir gözəllikdir, bir yaraşıqdır. Yəni bundan yaxşı mal yəni mən görməmişəm.